Ağstafa rayon polis şöbəsinin əməkdaşları əməliyyat axtarış tədbirləri həyata keçiriblər. Rayonun Xətai kənd sakini 64 yaşlı Tahir Yaqubəliyevin kənddə yaşadığı evə baxış keçirilən zaman oradan 2 ədəd torbanın içərisinə qablaşdırılmış Kalaşnikov konstruksiyalı bir avtomat, həmin silaha aid 4 ədəd daraq, 113 ədəd 5.45 mm və 108 ədəd 7.62 mm kalibri avtomata aid patronlar, üzərində Komar KM yazısı olan 1 ədəd radio cihazı və 24 ədəd iri çaplı patron aşkar edilərək götürülüb. Faktla bağlı araşdırmalar devam ettirilir.